Daha Rəşxəndi kimdir telefon xəttində görək? Ay Rəşxəndi xanım. Bəli. Sizə bir roman yazılmalıdır, əsər yazılmalıdır ki, İlkin və Rəşxəndə. Necə ki, Leyli və Məcnun var, necə ki, Romeo və Cülyeta var. Fərhad Şirin. Amin bəli. Mən sana efirdən kənarda, efirdə istəmirəm o sözü işlətmək. Kənarda söz demək istəyirəm mən sana. Onu deyəcəksən söz, amma bax, cəmaat deyir ki, biriniz başa salın, deyirik başa salırıq da, deyirlər övladları, deyir, nə olur olsun, o övladların üstünü tutmalıydı. Amin məllim, olar mı məndə bir atmışsınız? Yenə deyirəm, atmıram. Amin məllim. Mən valla buradan üzümü valideynlərə də tutub demək istəyirəm. Bu mənim subyektiv fikrimdir. Çünki ekspertlərimizi çox xətrini istədiyim, ekspertlər tamam başqa fikirdədir. Bax, bu qadın 20 ildir. Çox-çox üzr istəyirəm. Bir neçə kişi dəyişsəydi, biyabırçı işlər görsəydi, daha mı yaxşı olardı? Amma Rəşxəndə xanım, bu sənə haqq qazandırmır. Artıq sənin iki evladın uşaq deyil. 18 yaşından sonra müstəqil adamlardılar. Yenə qanadlarının altına al. Pis də olsa, yaxşı da olsa, sən onları bağışda, yanına dəvət elə, yuxarıda remont deyirsən, təmiri yoxdur. O evi ver bunlara, yoldaşınla, bir dəqiqə, yoldaşınla sən də əl-ələ ver və bəyək işlətdiyin cümlə var ha, mən anamdan imtina edirəm. Əvvəla sən kimsən anadan imtina edirsən, sabah o ana səni məhkəmiyə versə, səndən aliment alar, canını ala-ala. O sözü heç vaxtı işlətmə. Bir ana Quran-ı Kərimlə bərabər müqəddəsdir. Ana haqqında bu sözü deməyin səni cəmiyyətin gözündən saldı. Artıq istəsən də yuxarı qalxa bilməzsən. 20 il, 25 il bu uşaqlara çəkdiyin zəhmət hamısı hədərə gitti. Sən necə bir anadan imtina edərsən? Ana deyirsən, qız, ana. Onun əvəzi nə qanunla, nə kitabla, nə müqəddəs o şeirlərlə bərabər deyil, Rəşxəndə xanım. Mənim sizə bir alim müəllim tövsiyəm. Get ananın əllərindən öp. Ömür çox qısadır. Həyat çox belə eybəcər Rəşifdir. O bütün ailəsini... Gələcəkdə balaşana, onu orada danışarıq, Məhbət xanım. Deyil, ana haqqı, tanrı haqqı. Dədə Qorquda belə bir ifadə var. Mən bir dənə bir sual vermək istəyirəm. Bu 20 ildir, Amir müəllim, oğlan adı nə idi? Anar. Anar, 20 ildir, 22 ildir bu anan o kişi ilə evlidir də, düzdür mü? 20 ildir, 22 ildir sizin maddi tərəfinizi kim öhd eləyir? Anan və o kişi. Deyir, onun içəsində işləmişəm. Bir dəqiqə, bir dəqiqə, icazə verin mən. Kim öhd eləyir? Sənin bacın, məsələn, digər övladları. Kim, onları kim dolandırır? Yemək, içmək, əynini kim geyindirib? Mən, deyəcəm, maya əynbaş almayıblar, ya bir şey almayıblar, maya. 22 ildə isə eləməyiblər? Eyni işləməyiblər. Hə, kim eləyib onları? Onlar özüm 13 yaşında işləmişəm. Rəşxəndə xanım, qulaq asın, orada mızıldırsın. 18 yaşa qədər bir sosial yardım almışıq. Ana, sosial yardımı yedizdiribdir bunu. Qulaq as oğul. Böyründəkinə, belə deyək, bizim haqqımıza. İndi sən nə istəyirsən? Sən 18 yaşından sonra anadan heç nə tələb edə bilməzsən. O yuxarı evləri verir ha sənə. Demirsən mi, biz özümüzü saxlanmışıq? Bəli. İndi get zəhmət çək işlə. Mən də saxlayıram, mənim heç ona ehtiyacım da yoxdur. Mən nə istəyirsən? Mən evimi versinlər də, mən haqqımı versinlər. Verir də, yuxardakı evləri sənə verir. Hə, bir məsələni də deyim ki, Məhbət xanım çox gözəl bir mənəvi məsələdə də dedi. Mən də o sizənin anava o tövsiyəni verdim, mən də sənə bu tövsiyəni verirəm. Anan əgər öz anası mövzusunda bu səhv edibsə, sən bu mövzuda səhv eləmə. Sabah səninlə qarşında olan bütün övladların ondan betər eləyəcəklər səni. Düzdür, demirəm anam düz eləyir. Ana mövzusunda tam səhvdir, amma sizin mövzumuzda anan demirəm düz eləyib, ya səhv eləyib, hər bir halda o detalları tam dərinə bilmirəm. Amma sən və sənin bacın və yaxud qardaşın varsa, onlar eləyiblər, siz bu səhvi etməyin. Sabahlarım, o bir misal var, bir dizizə vuracaqsınız, bir başınıza vuracaqsınız. Səhv də olsan, düz də olsan. Sən anava qarşı o müqəddəsliyi pozma, anan pozdu, amma sən pozma. Sən etmə bunu yolu ilə, yolu ilə, məsələ nədir? Yolu və üsulu ilə elə, deyirəm yolu və üsulu ilə elə. Düşmən, anaya düşmən olma. Bunu dilindən bizə işləməmiş, ya anam belədir, belə. Ananın səhvləri deyir. Səhvi də deməyə qaydası var. Bütün ana adının hörmətin salmaşağı. Sənin qarşıda ana kim aparsın? Sənin anan əgər ana vəzifəsini icra edə bilmirsə, sənin də ixtiyarın yoxdur. Analıq haqqında burada belə neçə milyon əhalinin qarşısında bu çıxış edəsən. Çox o anadır. Hər bir halda anadır. Hər bir halda sənin anadır. Amma üsulü ilə, qaydası ilə, biraz bundan qabaq, sənin tərzin,
senin yanaşman seni o görsədir. Deməyə ehtiyac yoxdur. Sənin yanaşman budur. Ha, amma sən üsulunla bizi atalıq gətirib döydürüb bizi yanımıza. Əgər bax Məhəbbət xanım düz dedi. 20 il səni alan gəlib o qapı-qapı gəlsəydi onda nə edəcəydin? Başı qaldıra bilərdin? Qaldıra bilməzdin. Yox, başqa eləyirik. Bu haqqını tələb eləyir də gələn ilə başqa hücum edəcək. Məsələ bundadır ki, gələcəkləri müdafiə edəcəkləri yox. Amma üsulu ilə tələb elə. Ananı təhqir eləcək formada eləmə. Üsulu ilə, qaydası ilə, qanunla tələb elə. Bəli, sənin haqqındır, yaşama haqqın var, evin var, düzdür. Amma üsulu ilə, qaydası ilə, hörmətlə elə. Bu atalığı ilə gəlib, burada 2 il, 1 il, bir yerdə işləyiblər. Ha? Bu da var, amma deyir o işləmirdi, mənim yanımda yatırdı ancaq, qalırdı. Belə bir halları da olub. Amil müəllim, o bir tərəfli iddiadır. Onun artıq ona qarşı xüsusi aqressiyası olub. Yox, demirik. Yox, ay, Məhəbbət xanım, söhbətim onda deyil. Yəni, bu atalığını gəlib burada işləyiblər. Deməli, bunların mehriban vaxtları da olub. Təbii ki, 20 il yarda yaşayıb, atalığın yanında yaşayıb. Heç onda bu narazılıqlar olmadı. Keçən bir işlə dedim. Həftə, indi artıq son 6-5 aydır bu gərginlik yaranıb. Anar, tutduğum mövqe düzgün mövqe deyil. Mən demirəm anan haqlıdır. Amma sənin də ondan bu qədər... Ağın da mənim bacıma qarşı tutduğum mövqə, düzgün mövqə deyil. Xeyr, sən o iddiadır. İddia niyə sən bacımı da əzədir? Mən o iddianı qəbul eləmirəm. Biz qız, mən yalan danışdım, mən bacımı qəbul eləmirəm. Yox, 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 yox. Madəm deyil, mən ağrımdan bacımı götürüb getmişəm evdən. Hansı qardaş götürər bacısını polisə aparar yalandan. Sadəcə qanunu bilmədiyi üçün bilib ki, cəhddir bu. Cəhdə heç nə düşmür də deyir, sübut elə. Sadəcə olaraq, gəlin, qərəzli yanaşmayaq bu oğlana. Hər dəfə bu çıxış eləyəndə, ekspertlərimiz, mən dönə-dönə üzrəm, qərəzlə yanaşırsınız. Ananı müdafiə eləyirlər, atalığı müdafiə eləyirlər. Mən müdafiə eləmirəm, bunun haqqı var. Qəhdi müdafiə eləmirəm. Bayağı da dedim ki, onun haqqını ana verir ki, yuxarıdakı evlər təmirsizdir. O bir otaqlı evdə yaşayır anaşar. De görüm. Ana qızınla bir otaqda yaşayamaz. Necə anasın? Ha? Yat kişini yap. Bir dəqiqə. Onda utanma önəmlidir. Anar, anar, qulaq az. Sən demədinmi ki, ana, ama, bacıma qarşı düzgün olmayan bir hərəkət olur? Bəli, niyə yaşayır orada qalib o atalıq? Başa düşmədim. Yo, yo, səninki iddiadır. Hər sözə belə iddia deməyək də. Tağım əllim, Rəşxəndə düz edirmi? Mən bir dənə... Arada sizin budinikini çalır, gəlin söndürüm sizi, rahat. Deməli, burada indi hamı danışır, bilirəm ki, o siyə toxunmayıblar, qoy deyim. Əvvəla, biz Allahdan ağlı deyirik. Allahın hökümlərinə görə, əgər onların doğrudan da dini kəbini varsa, o onun əridir və ərinin qanını, irinini belə içsə, ərinin haqqını vermir qadınlar. Yəni, bunu beləsiniz, şəriətdə hökum budur. Çünki əri cavab verəcək qadınına görə Allah qarşısında. Bu anar cavab verməyəcək. Yəni, at ve çat deyirlər ustalar ona. Cavab deyil. Bəli, cavab deyilik daşıyır ər arvadına görə və övladlarına görə. Övladları da yetkinliyin yaşına çatana qədər. Çatdısa, getdisə, oğul sərbəstdirsə, qızlara getdisə, ondan sonra artıq qızına da əri cavab verir. Bunu bilmək lazımdır. Xahiş edirəm, gəlin ərləri də oyuncaq eləməyək. Bu bir, bu bir. Aha. İkincisi, mən anarın tərəfindəyəm. Sələ. Amma elə şeylər var ki, hacı düz dedi. Əzizim, sən 13 yaşında işləsən belə, lap deyirsən işləyirsən. Amma 13 yaşına qədər indi o evin çörəyini yemirsən də. Yəni, qardaş, sən birdən-bir elə başqa evdən gəlib 13 yaşında gəlib işləməmsən ki. Və sənin 13 yaşında işləyib qazandığında bir ailəni saxlayacaq qədər də döyür. Sosial yardım alıb. Çox mühüm, tağım əlim, sosial da alıblar, çox mühüm, sosial da alıblar, uşağa görə pensiya da alıblar. Çox mühüm zəng var Rəşxəndi ilə bağlı, çox mühüm. Bax, indi sirlər açılacaq.